Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin, Tver vilayetinde Yevgeni Prigojinin təyyarəv qazası ile bağlı vəziyyəti şərh edib. Oxu24.com haber verir ki, Rusya Federasiyasının Prezidenti Wagner PMC'nin rəhbəri Yevgeni Prigojinin təyyarə qazasını faciə adlandırıb. Bu aviasiya qazasına gəlincə ilk növbədə bütün həlak olanların ailələrinə səmimi başsağlığı vermək istəyirəm, deyə Putin bildirib. Mən Prigojinin çoxdan tanıyıram. 90-cı illərin əvvəllərindən o mürəkkəb taleyi olan insan idi və səhvlər etdi və istədiyi nəticəni aldı. O istedadlı insan, istedadlı iş adamı idi. O təkcə bizdə deyil, xaricdə, Afrikada da işləyib. O neft, qaz, qiymətli metallarla işləyib, deyə Rusiya Federasiyasının prezidenti bildirib. Putin deyib ki, Prigojin dünən Afrikadan yenicə qayıdıb və Rusiyada bəzi rəsmilərlə görüşüb. Rusiya İstintak Komitəsinin rəhbəri bu barədə mənə məlumat verib. Onlar bu hadisə ilə bağlı təhqiqata başlayıblar və bu araşdırma sona çatdırılacaq, deyə Rusiya Prezidenti bildirib. Putinin sözlərinə gəlin, müstəntiqlər nə deyəcəklər cümləsi ilə bitirib. Wagner PMC rəhbərinin təyyarəsi avqustun 23-də Tver vilayətində qəzaya uğrayıb. Federal Hava Nəqliyyatı Agentliyinin məlumatına görə, qəzaya uğrayan təyyarənin göyərtisində Wagner PMC-nin təsisçisi Yevgeni Prigojin və özəl hərbi şirkətin komandiri Dimitri Utkin olub. Ümumilikdə 10 nəfərin öldüyü qeyd edilib. Bəzi məlumatlara görə Prigojin və Utkinin cəsədləri artıq PMC döyüşçüləri tərəfindən müəyyən edilib. İstintak komitəsi cinayət işi açıb.